Ey çeken həsrəti hicranı fani dünyada, vəslə sanma yetir aşıqlər anı dünyada. Boş yerə gözləmə sahib zamanı dünyada, İstəyirsən əgər ey bəndə ol gözəl gəlsin, çarəsi bax bunun ancaq budur düzəl gəlsin. Doldurubsan namazın gündəliknə qaibni, bilməyirsən əməlin müstəhəblə vacibni, hansı üzlə çağırırsan zamanə sahibini, səsləyib sən belə yüz yol desən də, gəl, gəlməz, olmasa gördüyün işlərdə düz əməl gəlməz. Sən duayı fərəci söylə dilbərin gəlmir, lütf edib bir sənə ol mahi mənzərin gəlmir, bi əməl sən deyə nazəndə sərvərin gəlmir, gəlsə höccət üzünə baxmağa üzün gəlməz, səndən ötürü alıb Allahdan ol izin gəlməz. Vermisən qəlbini şeytanə sən deyib gülsün, söylə varmı səni bir kimsə bəxtəvər bilsin, çox da gəl gəl demə kim sahibə zaman gəlsin, həqqə ey xanəsi viranə, gəlməsən gəlməz, bunca sən dinə və imana gəlməsən gəlməz. Bu fəna mülkünə aldanma, gəl düzəl səyyar, gör yazırsan kimin haqqında sən qəzəl səyyar, nə yazırsan ağa haqqında yaz gözəl səyyar, lütf edib bəlkə bu yazdığına məhliqa gəlsin, iclə qeybəti kübradan et dua gəlsin, iclə qeybəti kübradan et dua gəlsin.